Rövşən Vərxanov öz arzusu ilə müddətdən artıq hərbi xidmətə başlamış, kiçik çavuş rütbəsinə və rabitəçi vəzifəsinə sahib olan vətən oğlu idi. İdman müəllimliyi üzrə təhsil almış olsa da hərbçi olmağı daha çox istəmişdi. 4 il xidmətdən sonra 2-ci Qarabağ döyüşlərində iştirak etmiş və 2 oktyabrda Murovdan Kəlbəcər uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdu. Döyüş yoldaşları onun şəhadətə qədər böyük ruh yüksəkliyi ilə döyüşdüyünü və neçə yaralının döyüş bölgəsindən uzaqlaşdırılaraq xilas etdiyini bildiriblər. Son dəfə evdən çıxanda maşına oturarkən yenidən geri qayıdıb anasını qucaqlamış, son danışığında isə bu yoldan dönmək də var, dönməmək də demişdi. Bu sözlərindən sonra bir daha əlaqə saxlaya bilməyən ailə üzvlərinə 78 günlük axtarışdan sonra şəhidin nəşi dəfn edildi. Mən Vərxanov Rəfiqə Toğuz rayonunun Qaraxanı kəndində yaşayıram. Vərxanov Rövşən Aydın oğlunun şəhidin anasıyam. Mən öz oğlumla fəxr eləyirəm. Çünki o 27 illikdə alınmayan torpaqlarımızı aldılar. O 23-ümüzə gəlmiş, sentyabrın 23-ündə. O gedəndə mənlə görüşəndə maşını sürdü, getdi, qayıtdı, bir də mənlə görüşdü. Dedim ama heç vaxt ağlama. Gedim də var, gəlim də var. Bilmək olmaz hasından o taleyin qismətidir. Bütün nəslimizin başını uca tutub, düzdür. Ana üçün ağır dəhdi, ağır itkidir. Ancaq vətən yolunda idi, vətən uğrunda idi. İtki demirəm, torpaqlarımızı geri qaytarıbdır. 29-cu yengəsinlə danışıb. Sentyabrın 30-cu qardaşına, mən evdə olmamışam. Deyim, mamam hanım, mən evdə olmadığıma görə onlarla danışıb. Ondan sonra heç bir əlaqəmiz olmadı. Danışa bilmədik oğlumla. Bircə dəfə dedi, mənlə narahat olmayın. Yaxşıyam, müharibədir. Murovda döyüşürdülər. Kəlbəcərdən Murova getmişdilər o istiqamətdə. Yəni Murovda istiqamətində. Hə. Mübarək olsun. Döyüşləri orada olubdu. Birindən sonra heç bir əlaqəmiz olmadı. Heç bir zəngimiz olmadı. Evdə də, ailədə də, qonşuluqda da, qohumluqda da çox şirin, mehriban. Çıtıq şən uşağı idi. 26 yaşı olsa deyə bilirdim. Böyük bir, özüm böyük bir kişi kimi aparırdı. Atasını yerində apar. Qardaşlar onunla böyük olsa da, qardaşlar ona məsləhət alırdı. Atasının yurdunda olduğu üçün. Hərbi onun öz istəyi idi, öz arzuları idi. Ancaq atası istəyirdi ki, öz davamçısı olsun, müəllim olsun. Seçmədi müəllimi, hərbiyi seçdi. Hərbi geyimini seçdi, vətənini seçdi. Kəlbəcər uğrunda gedən döyüşlərdə şəhid oldu. Ayın neçəsindən əlaqəniz kəsildi, məlumatınız olmadı? Birindən. Oktyabr ayının birindən? Oktyabr ayının birindən. Son dəfə nə vaxt danışmışdınız özünlə? 29-u, 30-u. Nə zaman dedilər sizə? Ayın 17-sində xəbər çıxdı. 18-i torpağa təhvil edirik. Çox arzular var idi, çox istəklər var idi. Daha heç biri yox, heç nə deyə bilmərim, özünlə apardı, arzularını da, istəklərini də. Hər bir şeyini özünlə apardı. Toğuz rayon Qaraxanlı kənd sakini Vərxanov Yaşar Aydınoğlu. Şəhid Vərxanov Rövşənin qardaşı, böyük qardaşı. Şəhidimiz haqqında çox sözlər, yəni danışmaq demək mümkündür, yoldaşlığı haqqında, yəni döyüşmək barəsində ən çox şey demək mümkündür. Döyüşü, yəni bu yolu özü seçir, könüllü gedir. Döyüşə də könüllü girir, yəni ki. Mən nə təhədim, bir Azərbaycanlı kimi, Azərbaycan oğlu kimi yəni, döyüşü iştirak edib döyüşlərdə. İkisi oktyabrda, Murovdan Kəlbəcər Murov dağdan Kəlbəcər uğrunda gedən döyüşlərdə şəhid olmuşdu. 78 gündən sonra Rövşənin şəhidimiz evimizə gəldi. 78 gün axtarışda oldu, biz onu tapa bilmədik, şəhid oldu. Hərbi yoldaşları, döyüş yoldaşları, hamısı bir-bir özü gəlib, yəni nə dəyər döyüşdüyünü,
neçə yaralananımızı çıxarmış, nə qədər kömək eləmişdi. Yəni, hamısını bizə danışıblar, çox belə vətənpərvər olub Rövşən. Yüksək uğrun döyüşüb, topraqlarımızın azad olması uğrunda. Döyüşlər gedən vaxtı da tez-tez zəng eləyib. Axırda son zəngə 30 sentyabrın 30-unda zəng eləyib, bizlə danışıb. Anam evdə olmayıb, yəni hamıza tapşırığı olub ki, anamla müqayyət olun, mən döyüşdəyəm. Yəni bunun sonluğu bilinmir, nəticələnə bilər. Yəni həmişəki kimi dönməyə də bilərəm, başqa cür də gələ bilərəm, gətirə bilərlər. Yəni belə əlaqəmiz olub. Qardaşım yəni ki, texnikumu oxuyub, bəli, o müəllim idi, müəllim işləyə bilərdi. Hətta praktikaya da getdi, praktika keçdi, bir ay təlimdə oldu. Yəni bir məşqçi kimi müəllim də işləyə bilərdi, işləmədi. Orada özü bu yolu seçdi, vətən uğrunda işləməyi, döyüşməyi, vuruşmağı. Amma mən böyük qardaşıyam, yəni ki, seçməmişəm o yolu, mənim işim, peşəm, ixtisasım anıra olub. İçimizdə üç qardaşın balacası olub, ən kiçiyimiz bu seçdi bu yolu. O da insandır da. Neçə ildir? 4 ildir. Hərbidə əsgərlikdən sonra da xidmətindən sonra 4 ildir. Kiçik çavuş kimi. Ensaylı hərbi hissədə rabitəçi kimi qulluq eləyirdi. 4-cü il idi işləyirdi. Sonunda qalib gəldi. Yəni Rövşən kimi qardaşlarımızın o köməkli ilə 20 il deyil, işğal altında olan torpaqlarımız azad olundu. Azərbaycanım.